Bəli, videonun başlığında gördüyünüz kimi Trump'ın yeni qaydalarından danışacaq. Hansı ki bütün web saytlar, Türkiyə, Azərbaycan, Rus saytları məlumat verir ki, hansı ki düzgün məlumat vermir. Hansı başlıq qoyub ki, Trump green card-ı ləğv eləyir ki, green card olmayacaq və belə bir şeylər hansı ki xəbər oxumaq üçün. I'm totally off script right now. The Green New Deal, right? Darling, is the wind blowing today? I'd like to watch television, darling. Russia, please, if you can, get us Hillary Clinton's emails. Please, Russia, please. He asked Russia to go get the emails. Sizə deyə bilərəm ki, bu green card-ı ləğv olunmaq söhbəti olmayıb. Trump gəldiyi gündən green card-ı ləğv eləmək söhbəti eləməyib. Yalnızca çətinləşdirmək istəyir. Onun da səbəbi odur ki, bundan əvvəlki videolarımda da dediyim kimi Trump istəyir ki, bura gələn insanlar ağıllı olsun, yəni necə ağıllı, bacarıqlı olsun və dövlət yardımından istifadə eləməsin. Bugünkü mövzumuzda Trump'ın yeni qaydasıdır ki, hansı ki artıq oktyabrın 25-dən qəbul olunacaq. Bu, sosial benefitlərə aiddir. Sosial benefitlər nədir? Amerikada hər kəs sosial benefitlərdən istifadə edə bilər. Bu, az gəlirli ailələrə aiddir və az gəlirli insanlara aiddir. Pulsuz tibbi sığortadır, hamilə qadınlara və uşaqlara aiddir. Bunlar hamısı bu benefitlərdən istifadə edən insanlara aiddir. Əgər siz bunlardan ya az gəlirli ailə kimi dövlətə başvurmamışsınızsa, pulsuz sığortadan istifadə eləməmişsinizsə və ya digər hər hansı bir dövlətdən yardım almırsınızsa, benefitdən istifadə eləmirsinizsə, videonu elə burada saxlaya bilərsiniz, yəni baxmağa ehtiyac yoxdur. Əgər istifadə edirsinizsə, məlumatınız olsa daha yaxşı olar və ya Amerikaya gələcəksinizsə, gələmək green card qalibisinizsə, videoya baxsanız daha yaxşı olar. Keçək əsas məsələyə. Oktyabrın 25-i yeni qayda qəbul olunur. Hansı ki, qaydada belə deyilir. Yəni, xəbər saytlarında deyildiyi kimi deyil. Qaydada deyilir ki, əgər green card almaq üçün, yəni Amerikada hər hansı bir başqa vizadan green card vizasına keçirsənsə, vətəndaşlıq almaq üçün müraciət edirsənsə, yəni və ya hər hansı bir keysinə baxılması üçün müraciət edirsənsə, keys nədir? Sənin növbəti mərhələyə keçmək üçün əlində olan ərizədir də, belə deyək, və burada sənin bütün məlumatların var. Amerikaya necə gəlmirsən, necənci ildə gəlmirsən, nə ilə gəlmirsən, bunların hamısı bu keysdə toplanır və dövlətə verəndə, yəni federala verdikdə onu yoxlanması üçün sənin bu şərtlərin olmamalıdır. O son 36 ayda 12 aydan çox, yəni 36 ay 3 il ərzində 1 ildən çox sosial benefitlərdən istifadə eləmirsənsə, sənin keysinə baxılmayacaq. Yəni sənə deyiləcək ki, 36 ay təmiz olmalıdır. Yəni 1 ildən az olmalıdır sosial benefitin. Və əgər məsəl üçün deyək, mən bugün müraciət edirəm ki, green card almağa və ya vətəndaşlıq almağa. Mən keçən 2 ildə mən sosial benefitlərdən istifadə eləmişəmsə, yəni ki, pulsuz sığortadan istifadə eləmişəmsə, təkcə bir pulsuz sığortadan 2 il demək, 1 il istifadə eləmişəmsə, mənə deyəcəklər ki, gözdə 36 ay ərzində 1 ildən azalsın, yəni məsələn 11 ay olsun, onda sənin keysinə baxacaq. Əgər mən 36 ay ərzində 2 benefitdən istifadə eləmişəmsə, məsəl üçün az gəlirli ailə kimi ya da az gəlirli insan kimi başvurmuşamsə və pulsuz tibbi sığortadan istifadə eləmişəmsə və ya hər hansı bir digər sosial benefitlərə müraciət eləmişəmsə, 2 benefitdən istifadə eləmişəmsə 6 aydan çox olmamalıdır hər biri. Əgər 3-dən istifadə eləmişəmsə, tamamilə baxılmayacaq və onun üçün 36 ay gözləmək lazımdır. Və məsələn, keysə baxılması üçün başqa bir şərt də qoyub. Məsəl üçün, assignment-la gələnlərə və ya hər hansı bir cinsi azlıqla gələnlərə keysinə baxılması üçün deyir, əgər sən son 3 il ərzində sosial sığortadan və ya digər pulsuz sığortadan və ya digər benefitlərdən istifadə eləmisənsə, o zaman sənə paket çatdıram, 8100 dollardır. Alırsan, sənə keysinə baxıram. Almırsansa, sənə keysinə baxmıram, qardaş. Get başqa yerdə axtar, yəni get Avropaya, hara istəyirsən get. Ya da ki, 3 il gözlə. 3 il sənin keysin tərtəmiz olmalıdır, benefitdən istifadə eləməməlisin. Yəni, bu o deməkdir ki, mənim hal-hazırda sığortam yoxdur, məsəl üçün. Ya da ki, mənim sığortam var. Bugün sığortanı ləğv elətdirirəm. 3 ildən sonra mən vətəndaşlığımı ala bilərəm, əgər
green card'dan 5-ci yaşayıramsa və ya sığortam varsa, pullu sığortadırsa, bunun ona aidiyyatı yoxdur. Sonra burada başqa bir şey qeyd eləmişəm, 8100-ü dedim. Sonra vətəndaşlığı çətinləşdirmək və ya green card verməmək. Dediyim kimi, Trump Amerikaya gələnlərə green card verməmək söhbəti mən eşitməmişəm açığı. O istəyir ki, yenə deyirəm, ağıllı insanlar gəlsin. Yəni, əgər savadsız insansansa, bəlkə də deyib mən eşitməmişəm, savadsızsansa, bacarığın yoxdursa, Trump onu istəmir. İngiliz dili bilməyən adamı deyir ki, gəlməsin. Söhbət Trumpdan getmir. Söhbət ümumiyyətlə gedir ki, yəni, Amerikaya istəmirlər ki, savadsız adamlar gəlsin, dövlətin yardımından istifadə eləsin. İstəyirlər ki, bura savadlı insanlar gəlsin. Viza alanda sənin əgər, yəni green card vizası alanda sənin əgər masterin varsa və ya PhD-in varsa, yəni ki, bu hər hansı bir high level şey, bir science, yəni biliyin varsa, belə deyək, proqramistsən və ya həkimsən, nəsə, belə bir bacarığın varsa sənə viza verəcək. Sənə problem yaratmayacaq. Əgər yoxdursa, sənə suallar verəcək, problemlər yaradacaq. Ged onu gətir, bunu gətir. Yəni, bunu bilərsiniz. Bu il Green Card, ingilis dili bilməyənlərin çoxu Green Card vizasından kəsildi. Çox insan, yəni, çox vizalar, yəni Green Card vizasından çox səbəblərə görə kəsilənlər oldu. Bu barədə ayrıca video çəkəcəm. Sonra, sən bacarığın varsa viza verəcək. Əgər buradasansa və sənin yenə də yüksək şeyin varsa, yüksək təbəqədə, yəni ki, təhsilin yüksəkdirsə və ya sənin elmi dərəcən yüksəkdirsə, hər hansı bir bacarığın varsa, işin yaxşıdırsa, sənin keysinə problemsiz baxılacaq, problemsiz vətəndaşlığını verəcək, problemsiz green kartını verəcək. Yox, əgər sən ağlaya-ağlaya ancaq elə, ay nə bilim, ay dövlət yardım elə, onu elə, bunu elə deyirsənsə, sən keysinə baxılmayacaq, növbəti mərhələyə keçmək şansın sıfıra inir. Yenə deyirəm, bu viza verməmək üçün ya da vətəndaşlıq verməmək üçün deyil, bu vətəndaşlığı və ya vizanı daha keyfiyyətli insanlara vermək üçün. Söhbət təhsil səviyyəsindən və ya şeydən gedir, elm səviyyəsindən və ya iş səviyyəsindən gedir. Yəni, Amerika, yəni bundan sonra bu qaydalar tətbiq olunacaq, oktyabrın 25-i qüvvəyə minir və əgər sizin son 3 ildə, 1 ildən çox sizin sosial benefitlərdən istifadə eləmişsinizsə, yəni sizə, keysinizə baxılmayacaq. Yəni, keys odur ki, dediyim kimi, müraciət eləyəndə sizin ərizə formanızdır və keysinizdir. Burada bütün məlumatlar verilir. Əgər mənim fikrimi soruşsanız ki, bu public benefitlərin, yəni ləğv olunmasının nə kimi müsbət və mənfi cəhətləri var. Bunu sizə deyə bilərəm ki, dövlət üçün müsbət cəhəti odur ki, verginin çox ödənilməsidir. Vergilər artacaq və dövlət qabağa gedəcək. Amma insanlar, gəlin belə düşünək, məsələn, sizin hər hansı bir, yəni götürək hər hansı bir şəxsin az gəliri var, yəni belə deyək, qazancı azdır və bunun hər hansı bir xəstəliyi var, Allah öz ailəsin, məsələn, və yəni hər hansı bir xəstəlik var və həkimə getməkdən çəkinir, çünki ayın sonunda gələcək o bil deyirlər, hansı ki məbləğdən çəkinir, ona görə həkimə getməyi biraz da qabağa atır və sonunda o xəstəlik daha da qorxunc vəziyyətə düşür. Bu əslində bu cəmiyyətin daha da xəstələnməsinə, yəni sağlamlığın cəmiyyət arasında daha da bərbad vəziyyətə düşməsinə səbəb olunan bir şeydir. Çünki yəni insanların sığortası yoxdur, həkimə getməyəcəklər. Həkimə gedənlər azalacaq və bu deməkdir ki, bunlar nə peyvəndlərini yer-yerində eləyəcəklər, nə vaksinlərini, yəni vaksinlərini, peyvəndlərini, nə də ki, həkimə vaxtı-vaxtında analizlərini aparacaqlar, analizlərini göstərəcəklər, qan analizi verəcəklər, xəstəliklərini yoxladacaqlar. Bu insan, yəni bu insanların sağlamlığının sonuna gətirib çıxardacaq. Mən belə fikirləşirəm. Bu mənim şəxsi fikrimdir. Bəlkə də başqa tərəfin də fikirləşmək olar, amma public benefitlərin çox insanlara köməyi var. Vətəndaşlar təbii ki, ala biləcək. Vətəndaş olanlar olandan sonra da ala biləcəklər, amma immiqrantlar üçün bu çox çətin olacaq. Bu qədər. Video bəyəndinizsə, bəyənməyi, paylaşmağı unutmayın. Paylaşın ki, dostlarınız da görsün, tanışlarınız da görsün green card
tam müraciət eləmək üçün, Amerika'ya gəlmək istəyənlər üçün məncə faydalı videodur. Çox sağ olun, təşəkkür edirəm videonu izlədiyiniz üçün. Thank you next. Thank you next. Thank you next. Oh.